Zərərli hesab etdiyi, lakin heç də zərərli olmayan qidalardan tamamilə uzaq qalma, qidanın tərkibi, mənşəyi, bişirilmə üsulu haqqında həddindən artıq düşünmə, qidalanma ilə bağlı kiçik pozuntu, məsələn, bir dilim tort yemək belə güclü günahkarlıq və narahatlıq hissi yaratması, sosial həyatdan uzaqlaşma, restoranda yeməkdən çəkinmə, yemək planlarını həddindən artıq detallı hazırlamaq, təmiz qida yemədikdə günahkarlıq hissi və sair kimi yaşayan biri ortoreksiya nervozadan əziyyət çəkir. Bu hal zahirən sağlam qidalanma həvəsi kimi görünsə də, sağlam qidalanmaya qarşı patoloji dərəcədə bağlılıq ilə xarakterizə olunan bir psixoloji pozuntudur. Ortoreksiya obsessiv kompulsiv pozuntuya bənzəyir. Burada da düşüncələr, qida ilə bağlı qorxu və qaydalar məcburi davranışlara, yəni sıx pəhriz rejimi, təkrar qida yoxlamalarına çevrilir. Müalicəsində qidalanma üzrə psixoloji məsləhət və obsessiv kompulsiv pozuntu əleyhinə dərmanlar faydalı olur.